Siz de bu elimdeki kabronu kimdi zannedeyim? Aslında bunu ben de bilmirəm, ama %100 eminim ki, bu kabron olmağımda esas məqsəd həmin kabronun dizaynıdır, yəni görünüşüdür. Buradan beli nəticəyə gəlmək olur ki, insanlar neysə alanda ya da seçəndə görünüşə çox önəm verirlər və bunu da biznesi çevirmək mümkündür. Ben sevdiyim iş modeli print on demand adlanır və bunun haqqında kanalda bir-iki dənə video çəkmişəm. Ama bu videoda bəhsləyəcəyim print on demand Amazon daxilində, yəni hamımızın bildiyi Amazon platforması daxilində olacaq. Amazon o qədər geniş bir şəbəkədir ki, daxilində belə bir xidmət var və bu xidmət sayəsində adi insanlar daxil olur ora, istədikləri dizaynları yükləyirlər, həmin dizaynları istənilən məhsulun üzərinə yükləmək olur. Bu kablolar ola bilər, fincanlar ola bilər, paltarlar ola bilər və s. Və həmin məhsullar satışa çıxır, satışa çıxdıqdan sonra, satıldıqdan sonra biz hər satışdan müəyyən bir komissiya əldə etmiş oluruq. Satış gələndən sonra bizim edəcəyimiz heç də yoxdur. Yəni məhsulların qablaşdırılması, göndərilməsi, çatdırılması tamamilə Amazon tərəfindən həyata keçirilir. Sadəcə bizim edəcəyimiz tək şey budur ki, maraqlı və cəlbedici dizaynlar hazırlayıb həmin dizaynların satılmasına çalışmaq. Heç bir sərmayə yoxdur, əvvəlcədən heç bir ödəniş tələb olunmur, şirkət tələb olunmur və elə isə gəlin baxaq görək bu iş necə həyata keçirilir. Deməli ilk növbədə hesab açmaqdan başlayırıq. Amazon Merchant saytına daxil olanda, yəni ekranda gördüyünüz sayta daxil olanda sizi belə bir səhifə qarşılayır. Bu səhifədən iki cür dan verilmək olar. İlk növbədə əgər hal-hazırda bir Amazon hesabınız varsa, onunla dan verilmək lazımdır. Növbəti halda yeni bir Amazon hesabı açmaq lazımdır. Çox təəssüf ki, belə bir problem var. Artıq yeni açılan Amazon hesablarında biz nömrəmizi təsdiq edə bilmirik. Daha doğrusu, orada təsdiqləmə hissəsində nömrəyə kod gəlmir. Bunu həll etmək yollarını axtarıram, amma hələ ki tapa bilmirəm təəssüf ki. Ona görə də əgər köhnə bir Amazon hesabınız varsa, sign in deyərək birbaşa həmin Amazon hesabı ilə davam edin. Yox, əgər yoxdursa, başqalarından, dostlarınızdan, tanışlarınızdan bir Amazon hesabı tapmağa çalışın. Daha sonra orada bəzi məlumatları doldururuq. Yəni bizdən tələb olunan bütün məlumatları orada doldurmaq lazımdır. Məlumatlar içərisində adımız, soyadımız, yaşayış ünvanımız və başqa detallar var. Bunların hamısını bir-bir bəhsləmirəm. Doldurduqdan sonra submit deyərək birbaşa öz formumuzu Amazon'a göndərmiş oluruq. Amazon bizim formumuzu incəliyir və təxminən bir həftə sonra bizə geri dönüş eləmiş olur və çox şüman ki, bizim təklifimizi qəbul edəcəklər, çünki onlardan heç bir şey getmir. Təklif qəbul olunandan sonra növbəti işimiz məhsullar araşdırmaq, dizayn tapmaq, hazırlamaq və sayta işləməkdir. Təbii ki, bütün işlərə başlayanda ilk növbədə bir təhlildən başlamaq lazımdır. Yəni bazar hal-hazırda nə vəziyyətdədir və bazarın içində nələr var, bunları görmək lazımdır. Bunun bəzi yolları var. Məsələn, Amazon üçün Helium 10 adında bir proqram var. Həmin proqram vasitəsilə Amazonda çox satılan məhsulları görə bilirik. Həmin məhsulların nə qədər satıldığını görə bilirik. Aylıq, illik, rübli və bu kimi statistikaları görmək mümkündür. Üstəlik həmin proqram kömək edir ki, biz trendləri tapaq və həmin trendlərə uyğun məhsullar tapaq. Amma ödənişli bir proqram olduğuna görə sizə ödənişsiz üsuldan bəhsləmək istəyirəm və bunun da ən yaxşı variantı Etsy üzərindən axtarış eləməkdir. Bildiyimiz kimi Etsy-də daha çox dijital məhsullar olur, belə print on demand məhsullar olur. Ona görə də ən yaxşı variant elə birbaşa Etsy-yə daxil olub hazırlamaq istədiyiniz məhsulun adını yazmaqdır. Məsələn, mən tutaq ki, bir fincan hazırlamaq istəyirəm ya da tişört hazırlamaq istəyirəm. Daxil olaram Etsy-yə, həmin axtarış sözünü axtarış hissəsində yazıram və önümə çıxan dizaynlara baxıram. Həmin dizaynlarda nələrə fikir vermək lazımdır? İlk növbədə bu dizaynlar nəyi bizə çatdırmağa çalışır? Əyləncə xarakterlidir yoxsa hər hansı bir başqa bir məqsədi var? Hansı rənglərdən istifadə olunub? Nə cür dizayn olub və əgər bilə bilirsinizsə hansı proqram vasitəsilə hazırlanıb bunu da öyrənmək yaxşı olardı. Daha sonra həmin məhsulun özünə və qiymətə fikir vermək lazımdır. Çünki əgər bir yerdə insanlar həmin qiymətə bənzər dizaynı, bənzər məhsulu alırlarsa, deməli onun bənzərliyi, yəni alternativini də ona yaxın qiymətə ala bilərlər. Ona görə də qiymətə də fikir vermək lazımdır ki, irəlidə qiymət qoyanda problem yaşamayaq. Tutaq ki, məhsul araşdırdıq, çox satılan bir məhsul tapdıq, üstünün dizaynına baxdıq, həmin dizayn da şeylə şəkil formasında işləmək olar və indi növbəti edəcəyimiz şey kreativliyimizi işə salıb bir şey yaratmaqdır. Burada trendlərdən istifadə edə bilərsiniz. Hal-hazırda gündəm olan mövzulardan, mimlərdən, başqa şeylərdən istifadə edə bilərlər, amma mənim dediyim kimi ən yaxşısı bizim hal-hazırda tapdığımız məhsula bənzər onun alternativi olan dizaynlar tapıb onları hazırlamaqdır. Həmin dizaynlarda istifadə edəcəyiniz şəkilləri Leonardo.ai, Midjourney kimi platformalardan hazırlamaq mümkündür, amma bir şey diqqət etmək lazımdır ki, dizaynlarınızın üzərində hər hansı bir film səhnəsi ya da müəllif uyğuna bağlı qalacaq bir şəkil olmalıdır. Dizaynı hazırlamaq üçün çoxlu vasitələr var. Məsələn, Photopea adında bir sayt var ki, Photoshop-un eynisidir və Photoshop-u öz kompüterinizə yükləmədən birbaşa orada dizayn eləmək olur və rahat şəkillərdə dizaynları hazırlamaq olur. Ya da Canva-dan istifadə etmək olar ki, Canva-da çox rahatdır dizayn eləmək üçün. Əgər sadə dizaynlarınız varsa, birbaşa Canva ilə istifadə edə bilərsiniz. Dizaynımızı hazırladıqdan sonra həmin dizaynı bizə verilən ölçülərə salmaq lazımdır ki, həmin ölçülərdə birbaşa Amazon daxilində, yəni Amazon Merchant daxilində rəqəmlərlə bizə göstərilmiş olur. Məhsulu paylaşmaq hissəsinə gələndə biz bir növbədə seçməliyik ki, hansı məhsulu paylaşaq.
paylaşacağıq. Yəni bu tişört ola bilər, hoodie ola bilər, case ola bilər və başqa hər şey ola bilər. Məsələn mən bir tişört tapmışam, həmin tişörtə uyğun olaraq bir dizayn hazırlamışam. İstəyirəm ki bunu elə tişörtün üzərində yayımlayım. Orada şey Amazonun bizə verdiyi çoxlu mockuplar var. Bunlar case-lər üçün, pincanlar üçün, çantalar üçün, tişörtlər üçün, hoodie-lər üçün mockuplarda hazır şəkildə. Və onlardan birini seçirik. Məsələn tişört seçirik. Daha sonra həmin tişörtün rənglərini, yəni hansı rənglər yayımlanacaq, onu seçirik. Bundan sonra həmin tişörtün ölçülərini seçməyimiz lazımdır ki, hansı ölçülər yayımlanacaq. Burada bütün ölçülərin olması yaxşıdır. Və ən sonda da öz dizaynımızı birbaşa drop eləyərək həmin tişörtün üzərinə artırırıq. Burada bir şey diqqət etmək lazımdır ki, hazırladığımız dizayn tam şəkildə həmin o çərçivəyə sığışmalıdır. Yəni paltarın üzərində çox lazımsız bir yerdə qalmasın, tam istədiyiniz şəkildə orada görünsün. Çünki orada necədirsə Amazon da onu o cür baskıya verib çıxartdırıb göndərəcək. Dizaynı xoşumuza gələn şəkildə oraya yerləşdirdikdən sonra qiymət qoyma məsələsinə gəlirik. Burada qiymət məsələsində dediyim kimi əvvəlki tapdığınız məhsulların, yəni rəqiblərin qiymətlərinə yaxın qiymətlər qoymaq daha yaxşıdır. Əgər mümkünsə onlardan daha aşağı qiymət qoyun, zaten nəticədə məhsulu biz göndərməyəcəyik, sadəcə orada bizə nə qədər xeyir qalır onu göstərir. Minimum 1-2 dollar xeyir qalmasına özən göstərin, maksimum da 5-6 dollar mümkündür. Və paylaşandan sonra növbəti işimiz satışın gəlməyini gözləməkdir. Burada belə bir şey var. İstəsəz həmin məhsulları başqa platformalarda yayımlaya bilərsiniz. Zaten birbaşa Amazon daxilində olduğuna görə həmin məhsulları Amazon daxilində, yəni Amazon linki şəklində başqa platformalarda, TikTokda, Instagramda, YouTubeda, başqa yerlərdə paylaşmaq olar. Amma zaten Amazonun daxilində özünün orqanik bir trafik olduğuna görə ona elə də ehtiyac olacağını düşünmürəm. Ona görə də sizin edəcəyiniz tək şey kreativ dizaynlar yaratmaq və həmin dizaynları yükləməkdir. Burada mənə günlük 4 məhsul yükləmə şansı vermişdi. Bilmirəm, bəlkə də sizə fərqli məhsullar yükləmə şansı verə bilər. Yəni ola bilər ki, hesabdan hesaba bunlar dəyişir. Amma əsas məsələ ondan ibarətdir ki, bir məhsulu, yəni fərqli mağazalar üçün paylaşmağa çalışmayın. Bildiyim kimi ən çox alıcı qüvvəsi Amerikadadır. Ona görə də elə günlük 4 şansınızı gündəlik 4 dənə fərqli dizayn eləməyə ayırın. Məsələn, hər hansı bir dizaynı 4 dənə fərqli paltarın ya da məhsulun üzərinə yerləşdirə bilərsiniz ya da bir məhsulun üzərinə 4 dənə fərqli dizayn yerləşdirə bilərsiniz. Bu artıq sizə qalır. Əgər çox kreativ insansınızsa, düşünürəm ki, sizin dizayn hazırlamaqda o qədər böyük probleminiz olmayacaq. Ona görə də əsas məsələ paltarları, məhsulları istənilən şeyi seçərək, onu düzgün şəkildə dizayn edib, qiymətini və bazar araşdırmasını düzgün eləyərək paylaşmaqdır. Bunların hamısını düzgün eləyəndən sonra zaten satış gəlmiş olacaq. Ödəmə alma məsələsinə gələndə burada ödəmələri Payoneer vasitəsindən ala bilərik. Zaten eBay dropshipping videolarını izləyənlər çox çoxdan ki Payoneer hesablarını açıblar, təsdiqləyiblər və ümumiyyətlə elə xaricdən ödəmə almaq üçün Payoneer çox yaxşı bir vasitədir. Əgər yoxunuzsa mütləq açmağa çalışın. Daha sonra vergilər məsələsi vardı. Burada belə bir detallı var. Bizdən ilk növbədə form tələb eləyəndə, yəni Amazon mərkəzə başvuranda orada vergi kodu deyilən kiçik bir kod var, onu istəyir bizdən. Həmin vergi kodunun nə olduğunu bilmirsinizsə, siz VÖN açaraq həmin VÖN-ün daxilində sizə özəl ayrılmış vergi kodunu oraya yaza bilərsiniz. Amma zaten oraya hər hansı bir rəqəm yazdıqda da sizin başvurunuzu qəbul eləmiş olacaqlar. Yəni sırf VÖN açıb ona görə VÖN-ün kodunu oraya yazmağa ehtiyac yoxdur. Mənim məsləhətim budur ki, zaten burada çox böyük bir kar marjı yoxdur. Yəni hər satış üçün uzağı 3-4 dollar, maksimum 5 dollar gəlir əldə etmiş olursunuz və belə kiçik bir gəlirə görə sırf gedib VÖN açmağa ehtiyac yoxdur. Siz ora istənilən bir kod yazıb başlaya bilərsiniz və artıq əgər görürsünüzsə ki, həmin iş modeli sizə daha çox gəlir qazandırır, onda işi daha detallı şəkildə, yəni rəsmi qurumlara başvuraraq həll etmək mümkündür. Zaten vergi ödəmək istəyirsinizsə, hər şey çox rahat olacaq. Beləcə daha bir videonun sonuna gəlmiş olduq. Ümid edirəm ki, faydalı bir video oldu. Digər videolarda görüşmək ümidi ilə sağlıqla qalın.